Ermənistan prezidenti Serj Sarkisyan Aşpada ifşa olunub. Azərbaycanın Aşpadakı nümayəndə heyətinin rəhbəri, qurumun vitse-prezidenti Səməd Seydov toplantıda çıxış edən işğalçı ölkə rəhbərini dünya ictimaiyyəti qarşısında öz adı ilə çağırıb. Siz Azərbaycana qarşı müharibənin lider olmuşsunuz. Niyə çıxışız da Xocalı faciəsi barədə danışmadınız? Orada uşaqlar, yaşlı insanlar, qadınlar daxil olmaqla ermənilər tərəfindən təxminən 600 nəfər öldürüldü. Niyə etnik təmizləmə barədə danışmadınız? Hazırda siz beynəlxalq ictimaiyyəti aldatmağa çalışırsınız. Nə bu təşkilatın, nə də digər təşkilatların qətnamələrini yerinə yetirirsiniz. Birləşmiş Millətlər Təşkilatı, Avropa İttifaqı, Avropa Şurası, digər təşkilatlar Azərbaycan torpaqlarının işğalı barədə danışıb. Siz bu təşkilatlardan heç kəsi qəbul etməyə hazır deyilsiniz. Aşpanın qış sesiyasında 3 ildən çoxdur öz dədə-baba yurdunda girov saxlanılan Dilqəm Əsgərov və Şahbaz Quliyev barədə foto və broşürlərdən ibarət stend yaradılıb. Təşkilatçılar bildirib ki, əsas məqsəd Aşpada Azərbaycanlı girovların məsələsini gündəmə gətirmək, Aşpa üzvlərini məlumatlandırmaq və Ermənistan prezidentinə bu barədə sualların verilməsini təmin etməkdir. Gün ərzində 60-a yaxın Aşpa üzvü girovlarla bağlı stendi ziyarət edib məlumat alıb, daha bir maraqlı məqam isə Serj Sarkisyanın çıxışı zamanı yaşanıb. Belə ki, Ermənistan prezidenti çıxış edərkən zalda əyləşən hüquq müdafiəçisi Əhməd Şahidov əlində Azərbaycanlı girovlar Dilqəm Əsgərov və Şahbaz Quliyevin fotolarını tutaraq səssiz etiraz aksiyası keçirib. Azərbaycanlı girovlar Dilqəm Əsgərov və Şahbaz Quliyevin fotolarını görən Serj Sarkisyan çıxışına davam edib.